Əslində qalsa mən görürsüz ağzı əsir. Manavdan necə ürəklə danışırdı, necə ürəklə danışırdı manavdan. Eləmi? Mən danışanda görürsüz ağzı əyilir və sanki qorxur, bilir ki, qabili dünya sevir. Qabili sevənlər bunun götünü dağıdar. Baba bayisə görək nədir? Bayisə. Avropada yaşayan müxalifətin göstəriciləri nədir? Qabil Tayqulaq, sonra o biri Ostrav. Kimlər ki deyirdilər ki, oy İlham Əliyev Xankəndini ala bilməyəcək. Separatçilərdə orada prezident var, orduları var, odur budur, Xocalını ala bilməyəcək. Nə oldu? Soxduz içimizə, içimizə qaldı, içərdə qaldı. Birincisi yox, ikincisi. Niyə yerindədir? Demirdin ki, prezident torpaqları alsa, Tayqulaq gəzəcəm. Hə, nə oldu? Niyə Tayqulaq gəzmirsən?